Deməli, məşq eləyərkən mən o motivasiya mahnılarını sevmirəm məşq eləyəndə. Bütün həvəsimi öldürür. Dedim, bizim mahnılardan qoy, o da röyan mahnılarından qoyduq. Məşq eləyərkən belə mahnılar motivasiya verir. Bu arada mən idmana gələrkən ac qarnına olmuram. Protein içirəm, bir saat sonra da məşqə başlayıram və acı kofe içirəm. Düzdür, kofe acı heç sevmirəm, amma məşqə görə məcbur içirəm. Mama səhər deyir ki, hara gedirsən? Qapının ağzında belə durub, deyirəm, hara gedənə oxşuyur. Hi. Deməli, qaqaş orada qaldı. Yaxınlaşdıq, soruşduq, çox maraqlı gəldi. Hətta özüm havuzun yanına yaxınlaşdım. Dedim, bir saatdir siz nəyi tutmağa çalışırsınız? Dedik, qəpiyi tutmağa çalışıram. Belarusiyanın qəpikləri falan var imiş. Dedim, bəs nə ilə necə tutursan? İpdə maqnit var imiş. İpi maqnitlə atır, qəpikləri elə yığır. Həm kolleksiya üçün, həm də elə pul üçün yığırmış. Axır ki, öyrəndik ki, balıq deyil. Arkadaşım, siz nə yapıyorsunuz öyle ya?